kazandı bizim heyet. Hey bak bak ne güzeldi bizim heyet. Gel bak ne güzeldi bizim heyet. Uca evleri ne güzel. Ne güzel giyinmişsiniz böyle. Nece güzel renkleriniz olacak sizin. Cupulu. Bacı, çok sağ olun. Necə belə buralar dağınıqdır, Cupulu? Narahat olmayın, hər şey yaxşı. Keçin, əyləşin siz uşaqlar, keçin, əyləşin, Cupuldan soruşun. Cupulu, bu niyə bura belədir? Bizim həyətimizi niyə belə bugünə salmışsan? Narahat olmayın, bu deyilmə. Cupulu, belə dağınıq vəziyyətdə biz veriş aparacaq. Çox təmizdir, nəyi təmizdir buranın, Cupulu? Yığışdır tez buraları, Cupulu, tez. Tez yığışdır. Hə, yığışdır, hamısını yığışdır. Bizim heyət, hey bax, bax nə gözəldir bizim heyət. Gəl bax nə gözəldir bizim heyət. Bax, belə gözəldir. Salam dostlar. Salam. Necəsiniz? Bugün bizim verilişimiz Cupulu çox maraqlı olacaq bu gördüyün gözəl balalarımızla. Ekran qarşısında eləşən dostlarımızla yaxşı bir şəkildə salamlaşa bilmədim. Gördüyünüz kimi bizim həyət çox dağınıq idi. Cupulu yığışdırdım. Səliqəli olacaq bundan sonra ümid edirəm. Siz də səliqəli olun. Biz bizim verilişimizə nə olacaq? Mən onları bilmirəm. Həmçinin dostlarda. Bunları bilmək üçün hər zaman olduğu kimi anonslara baxaq. Siz axı niyə hıçqırırıq? Bu sualın cavabını siz niyə rubrikasında tapa biləcəksiniz? Millətin özü kimi, xalqın müzəffər oğlu. Bizim verilişimiz bugün çox maraqlı olacaq. Bugün bizim həyətin qonaqları Cupulu Xaçmaz şəhər 6 saylı Körpələr evi uşaq bağçasından gəliblər. Bax bu gözəl balalarımız. Bağçada şiirlər öyrəniblər, gözəl rəqslər öyrəniblər. Onların hamısını bugün verilişimizdə nümayiş etdirməyə çalışacaqlar. Bəli. İlk olaraq istəyirəm, bax bu gözəl qızımız bizim üçün bir özbək rəqs eləsin. Gəl bura dostum. Görüm, sənə adın nədir? Çinarə. Çinarə, neçə yaş var? 6. Sən bu rəqsi neçə vaxtı öyrənmişsən? Bax, de, 4 ay. Mən çəkilim kənara. Nare bacı, mən də xoşum gəlir özbək rəqsindən. Amma bu dəfə mən yox, dostumuz Çinarə rəqs edəcək. Bir alqış gəlsin dostumuz üçün. Buyur, Çinarə. Aman yar oyna sen ki aman yar dilini bağla sen ki aman yar devrede giren al seni aman yar yürekleri düşüp diye aman yar devrede giren al seni aman yar yürekleri düşüp diye aman yar adam dey vay adam dey aman yar ağacını boyna sen ki aman yar adam dey vay adam dey aman yar saçını boyna sen ki aman yar. Nazlanıp oyna gende yey aman ya, Afrika bir uzlar yey aman ya. Nazlanıp oyna gende yey aman ya, Afrika bir uzlar yey aman ya. Adam deyim, oy da deyim aman ya, açılıp oyna sen çiğ aman ya.
zenci aman yar. Alkışlayalım dostumuzum. Aferin. Ay sağ ol Çınar'ı, hiç eyleş. Ben de reksenedim. Ay yoruldum dostlar. He, cupulun değil, dostlarımızla tanış ola. Ben, bak bu güzel kızımızın. Bacı. Güzel kızımızın adı neydi? Antigen. Antigen, neçə yaşın var? 5. 5 yaşın var. Sen neden hoşun gəlir Antigen? Meyve yeməkdən. Meyve yeməkdən hoşun gəlir. En çok hansı meyvedən hoşun gəlir? Amut, Ay Mutti, rını tələffüs eləyə bilmir Cübbulu. Sənin adı nədir, gözəlim? Nədir adın? Nuray. Ay Nuray, nə gözəl adın var. Sənin neçə yaşın var? 5. 5 yaşın var. Cübbulu hər zaman sual verir. 5 dənə şiir bilirsən? Hə? 5 dənə şiir bilirsən? Neçə dənə bilirsən? Neçə şiir bilirsən? 1 şiir bilirsən? Bu gözəl qızımızın geyiminə bax, Cübbulu necə gözəl geyinir. Bəli. Sənin adın nədir? Aylin. Aylin, sən bugün əhvalın elə bir yaxşı deyil. Kimsə xətrinə deyib? Hə, niyə belə elə bir kimdənsə küsmüsən? Küsməmişsən heç kimdən? Hı-hı. Küsmə. Sənin adın nədir? Zeynəb. Zeynəb, sənə nədən xoşun gəlir? Oyunlar oynamaqdan xoşun gəlir. Ən çox sevdiyin oyun hansıdır? Dostlarınla hansı oyunlar oynayırsan? Dondurma. Dondurma? Nəri, bacı, aman mən, xoşum gəlir ki, öz dostlarıma gizlən qaç oynayım. Yəqin ki, Zeynəbin də xoşu gəlir, hə Zeynəb? Aferin, uşaqların oyunlardan xoşu gəlir. Bax, bu qızımızla tanış olduq. Cinarədir. Cinarə özbək rəqsi oynamaqdan xoşu gəlir yəqin, hə? Bəli. Başqa hansı rəqsləri bacarsan, Cinarə? Başqa. Hə. Milli rəqslərimizi də bacarsan da yəqin ki? Bəli. Aferin sənə. Hə, bu yaraşıqlı bəyimizin adı nədir? Nihatdır, özün niyə demir ki adını? Nihat, nə olub sənə? Hə, Nihat? Sən də yaman qaşqabaqlısan belə. Hə, Nihat? Danışmağı çox sevmir. Sevmir? Mən səsini eşitməyəcəyik bugün Nihatın. O dərs oxuyur. Hə, nə yaxşı, oxumağı sevir. Bu yaraşıqlı bəyimizə baxın elə. Sənin adın nədir? Şəhriyar. Şəhriyar, sənin nədən xoşun gəlir? Yaman fikrə getdi dostumuz. Heç nədə xoşun gəlmir? Nağıllardan xoşun gəlir. Xoşun gəlir. Cırtdan nağılını bilirsən? Bilmirsən? Kim danışır nağılları bəs sənin üçün? Hə, Şəhriyar? Babam. Bu gözəl qızımızın adı nədir? Gülər. Gülər, sənin neçə yaşın var? 5. 5 yaşın var. Sənin nədən xoşun gəlir, ay Gülər? Oyunlardan. Oyunlardan. Ən çox kimi istəyirsən? Anamı. Sənin adın nədir dostum? Aris. Aris, kitab oxumaqdan xoşun gəlir deyirsə, hə? Yaman, bax, gələndən fikir verirəm, kitab əlindədir. Aris. Hə? Sən bizim verilişimizdə nə eləyəcəksən bugün? Şiir. Şiir öyrənmişsən, yaxşı, soruşacam birazdan səndən. Hə, gəldik, çatdıq sizə. Siz nə eləyirsiniz, necəsiz? Yaxşı. Tək yaxşı ol, sənin adın nədir? Rəşad. Rəşad? Rəşad, sən nələri bacarırsan? Nağıllar. Nağıllar bilirsən, nə yaxşı, şiir də bilirsən və sən qeymindən də görürəm ki, bugün bizim üçün rəqs eləyəcəksin, düzdür. Sənin adın nədir? Zahir. Zahir, hə? Zahir, sənin neçə yaşın var? 4 yaşın var. Nələri bacarır Zahir? Nağılları. Sən qəşəng rəqs eləməyi bacarsan, niyə demirsən? Hə? Rəqs eləməyə həvəsin var, rəqsləri öyrənirsən, hə? Aferin sənə. Şiir də bilirsən, Zahir. Aferin. Hə, uşaqlarla tanış olduq. Cübbulu, heç zaman sənə bu sualı verməmişəm. Hansı peşəyə yiyələnmək istəyirsən sən? Mən istəyirəm ki, həkim olum. Həkim olmaq istəyirsən. Həkimlər nə eləyir, bilirsən? Bəli, bilirəm. Onlar bizim sağlamlığımızın qayğısına qalırlar. Aferin, aferin. Onlar bizi sağaldırlar, İlmari bacı. Mənim dostum var. O mənə deyir ki, mən həkimə gedəndə ağlayıram. Deyirəm, aaa, sən niyə ağlayırsan? O da deyir ki, necə yenə ağlamayım? Axı, həkimin yanına gedəndə həkim mənə iynə vura bilər. Deyirəm, aaa, ağlamaq lazım deyil. Həkim sənə iynə vuracaq, sən sağlayacaqsan. Həkimlər olmasa biz necə sağalarıq? Bizi kim müayinə eləyər, kim müalicə eləyər? Düzdür, dostlar? Həkimdən siz də qorxursunuz? Hə, uşaqlar? Yox, onlar deyir ki, yox, qorxma. Yox deyirlər, aferin sizə. Bəli, bir narim acı. Hə? Dünyada mən bildiyimə görə.
çoxlu-çoxlu peşələr var. Belə də ki, siz niyə görə məndə peşələr haqqında soruşdunuz? Cübbulu, bu sualı elə belə vermədim sənə. Təbii ki, özümə də maraqlı idi, sən hansı peşəyi yiyələnmək istəyirsən. Amma birlikdə öyrənək rubrikamız var, hansı ki, biz orada birgə öyrənirik hər zaman. İndi isə peşələr haqqında məlumat veriləcək dostlarımıza. Sən də bilmək istəyirsən, yəqin. Əlbəttə bilmək istəyirəm. Gəlin birlikdə öyrənək dostlar. Öz bilik və bacarıqlarını başqalarına öyrədir, insanları maarifləndirir. Həkim, o bizim sağlamlığımızın qayğısına qalan şəxsdir. Həkim əlamətlərinə görə xəstəlikləri müəyyən edir və xəstəyə sağalmaq üçün dərmanlar tövsiyə edir. Memar, müxtəlif sxemlər çəkir. Onun sxemləri əsasında binalar, evlər, məktəblər və digər tikililər inşa olunur. Poçtalyon, məktubları və bağlamaları ünvanlarına çatdırır. Aşbaz, dadlı, ləzzətli yeməklər bişirir. Onları gözəl görünüşdə süfrəyə təqdim edir. Rəssam, fırça, boya, rəngli karandaşların köməyi ilə kətan, kağız və digər materiallar üzərində müxtəlif mənzərələrin, insanların, heyvanların təsvirini yaradır. Yanğın söndürən, alovu söndürərək insanları təhlükədən xilas edir. Fermer, kənd təsərrüfatı ilə məşğul olur. Bostan əkir, bağ salır və ev heyvanları bəsləyir. Saç ustası, o saç düzümləri üzrə peşəkardır. Yaraşıqlı görünməyimiz üçün saçlarımızı formaya salır. Polis, vətəndaşların təhlükəsizliyini qoruyur. Cinayətkarları həbs edir. Pilot, təyyarə, helikopter, dirijabl və digər hava nəqliyyat vasitələrini idarə edir. Kosmonavt, o kosmik gəmidə uçur və kosmosda çalışır. Dərzi, parçadan gözəl, yaraşıqlı geyimlər tikir. Peşələr haqqında geniş məlumat əldə etdik. İndi isə dostlarımızdan istəyirəm şeirlərini soruşaq. Buyurun, buyurun. Bax, elə o gözəl qızımız şeir söyləmək istəyirdi, Cübbulu. Bax, birinci o qızımızdan dostum, soruşaq. Dostum, nə fikirləşirsən? Yaman fikirə gedib dostum. Bir yaxından göstərin dostumuzu. Fikirə getdi bir qədər. Deyin, əziz körpələr. Qarşıdan yeni il gəlmir. Qarşıdan Novruz bayramı gəlir. Hələ mart ayındadır. İndi isə yanvar ayıdır. Niyə fikirləşirsən sən dostum, dinən? Arıqmısan? Şaxta bu bilçin. Qayıt gəl dostumuzun yanına. Yeni ili yenidən qeyd edəyək. Dostum, az şiir bilirsən. Çölü meşəni bəzə, düzləri gezə gezə, hər gün qonaq gəl bizə, ürək açan şər yolka, sən nə gözəlsən yolka. Afərin, alqışlayırıq dostumuzu ama. Bizim dostumuz üçün olan alqışda. Hə, indi bax bu gözəl ballarımızdan da şiirlərini soruşun. Buyurun. Buyur şiirini söylə dostum. Bir tarixdir Azərbaycan, min mücün min qasına, şah dağ kimi uca dağı, göl göl kimi aynasa. Səsləmişik ona açan, neyi bizə həmiş edər. Anamızdır Azərbaycan, kimi melanası var. Hani dostumuzun almış payını? Aferin. Bax, onun yanındakı gözəl qızımız da şiir söyləmək istəyir. Buyur. Adlar yurdum ana vətən, alovlardan yarandın sən. Min bir bəla görüb sinə, yaşın qədin özün cavan. Azərbaycan, Azərbaycan, ürəklərdən eşqin dərin, övladıdır mərd ellərin, qəhrəmandır nəsillərin, əyə bilməz sənə tufan, Azərbaycan, Azərbaycan. Alqış gəlsin dostum. İndi də Zeynəb qızımızdan şiirini soruşum. Zeynəb, buyur, şiirini söylə. Ey millətin millətə, xalqa bərabər oğlu, millətin özü kimi,
xalqım müzəffər oğlu, qüdrətli vətənimin vətənə sərdar oğlu, haqq oğlu Heydər oğlu, haqq oğlu Heydər oğlu. Aferin, alqışlayırıq gözəl qızımızı. Aynin ilə Şəhriyar bizim üçün vals oynamaq istəyirlər. Ay, gəlin, mənim də xoşuma gəlin, babilə. Geçin, gəlin Şəhriyar. Bilmirsiniz, hə? Mən əminəm ki, ekran qarşısında əyləşən dostlarımızın da çoxu bilmirlər ki, biz niyə hıçqırırıq? Bax, çubuğunun hələ də hıçqırığı kəsmir. Mən istəyirəm keçi dalaq bizim niyə rubrikamıza. Çünki bu sualın cavabını siz niyə rubrikasında tapa biləcəksiniz. Biz axı niyə hıçqırırıq? Dostlar, yəqin sizə də hıçqıran zaman yenə nə uğurlamısan sualı verilib. Güman olunur ki, qəfil sualla adamı çaşbaş salıb hıçqırığını kəsmək olar. Maraqlıdır, bəs biz niyə hıçqırırıq? Hıçqırtı qəflətən baş verir. Təzə doğulmuş uşaqlar hıçqırmağa daha çox meyilli olur. Müşahidə olunub ki, hıçqırıq adətən qidanın və ya mayenin sürətlə udulması zamanı baş verir. Bu hal çox miqdarda yeyilən yağlı yeməkdən də irəli gələ bilər. Hətta əsəbləşmək və həyəcanlanmaq da hıçqırığa səbəb olur.
Amma narahat olmağa dəyməz. Hıçqırığın dayandırılması üçün müxtəlif üsullar mövcuddur. Bəziləri hesab edir ki, insanı qorxudarkən hıçqırıq dayana bilər. Amma bu yanlış fikirdir. Qorxu özü də hıçqırmanın səbəbi ola bilər. Dostlar, hıçqırığı kəsməyin ən qədim və sadə üsullarından biri qurtum-qurtum soyuq su içməkdir. Burnunuzu və ağzınızı bağlayaraq dözə bildiyiniz qədər nəfəs almadan dayansaz, hıçqırığı dayandıra bilərsiniz. Kağız torbanın içində nəfəs alıb verməklə də hıçqırığı kəsmək olar. Niyə rubrikasını izlədik və bildik ki, biz niyə hıçqırırıq? Maraqlı bir məlumat idi, dostlarımız da qoy məlumatlansınlar. Elnarə bacı, indi bilirsiniz nəyin zamanıdır? Uşaqlar, oyun oynamaq istəyirsiniz? O zaman oyun oynayırıq, gəlin. Hazırsınız? El-elə tuturuq, hamı dairə şəkildə el-elə tutsun, tez-tez-tez. Necəsin? Mən topu verəcəm sənə, musiqi səslənəcək. Sən tez topu ötürəcəksən dostumuza, dostumuz digər dostuna və beləcə oyun davam edəcək. Top kimin əlində olsa və musiqi birdən dayansa, vay, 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 oyundan kənarlaşdırılacaq. Musiqi səslənir, gözəl bir musiqi, şəhər bir musiqi səslənəcək. Və biz başlayacaq. Ay! Vay, vay, gəl bura. Aylin, səni göndərəm Elnarə bacının yanına. Ay, vay, vay. Gülər, keç, eyləş yerində zəhmət olmasa. Vay, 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 səhətin nədir? Rəşad. Rəşad, keç, eyləş yerində zəhmət olmasa. Şəhriyər, bu nə işdi? Keç eyləş. Vay, adın? Zahir. Zahir, keç eyləş. Keç eyləş dostum, keç eyləş. Üç nəfər qalıb gəlirlər. Davam edirik. Keç eyləş dostum, alqışlarını yola sarı. Oynadınız və uşaqlar çox əyləndilər. Artıq verilişimizin də sonuna gəlib çatdıq, əziz dostlarım. Sonda isə hər zaman olduğu kimi geyimə görə Rusalka Qadın Geyimləri mağazasına öz dərin minnətdarlığımı bildirirəm. Siz də çox sağ olun ki, uşaqlar, bugün gəldiniz, verilişimizdə iştirak elədiniz. Cübbulu, sonda bizim gözəl bir rəqsimiz olacaq. Çox gözəl, bax, bu gözəl, yaraşıqlı, bəli, yaraşıqlı dostlarımız bir rəqs nümayiş etdirəcəklər. Mən də ekran qarşısında əyləşən dostlarım sizinlə sağollaşıram. Gələn həftə görüşmə ümidi ilə deyirəm.
deyirəm. Özünüzə yaxşı baxın. Sağ olun.